Təzyiqin yüksəlməsi zamanı onu aşağı salmanın məlum olan ənənəvi metodlarından başqa yollar da var. Hər hansı kimyəvi tərkibli dərmanlara ehtiyac duymadan təzyiqinizi aşağı salmağı sınaqdan keçirə bilərsiniz. Masaj. Boynun arxa hissəsinə daha çox üstünlük verərək yüngül, asta dalğavari hərəkətlərlə boynu masaj edin. Sirkə kompresi. 2 ədəd bez götürün və onları alma sirkəsi və ya adi sirkədə isladın. Dabanların üzərinə qoyun və 5-7 dəqiqə saxlayın. 20-30 dəqiqədə sonra təzyiqi ölçün. Əgər yaxşılaşıbsa, bu proseduru təkrarlamayın. Əgər yaxşılaşma yoxdursa, bu proseduru bir daha təkrarlayın. Quş üzümü sirkəsi. 100 ml quş üzümü sirkəsinə eyni miqdarda bal əlavə edib qarışdırın. Gün ərzində kiçik qaşıqla 3 dəfə qəbul etmək lazımdır. Bu üsul xroniki hipertoniya xəstəliyi olan insanlar üçün münasibdir. Akupunktur nöqtələri. Qulaq məməsinin altındakı batıq hissədən körpücük sümüyünə doğru gedən xəttə təzyiq edin. Şəhadət barmağınızı qulaq məməsinin altındakı batıq hissəyə qoyun. Təzyiq edərək körpücük sümüyünün ortasına qədər olan xətt boyunca sürüşdürün. Xəyali xətt faktiki olaraq şaqül şəkildə olmalıdır. Çox güclü təzyiq etməyə ehtiyac yoxdur. Sadəcə olaraq dərini barmağınız vasitəsilə sığallayaraq davam edin. 8-10 dəfə başın hər iki tərəfində bu hərəkəti edin. Təzyiqi masaja qədər və sonra ölçərək nəticəni qeyd edin. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.